Salam dəyərli izləyicilərimiz, vaxtınız xeyir olsun. Xırdalan şəhərindəyik. Deməli, Heydər Parkın aşağı tərəfində yerləşən 3 otaqdan ibarət ümumi sahəsi 72 kvadrat mənzilimiz satışa çıxıb. İlk öncə təqdimata mənzilimizin giriş hissəsindən başlayıram. Bura mənzilin giriş hissəsidir. 3 otağı çox gözəl düzəldilib, səliqəli bir evdir. Binada tam yaşayış var. 8 mərtəbəli binanın orta mərtəbəsində yerləşir. Sanitar qovşağıdır, bütün aksesuarları quraşdırılıb, hazırdır. Binada lift mövcuddur. Deməli, koridordan otaqlar bölünür. Bura evimizin uşaq yataq otağıdır. 3 otağa düzəlmə olsa belə, proyekti çox gözəldir. İtkiyə çox getməyib. Bura evimizin, deməli, əsas yataq otağıdır. Gözəl zövqlə təmir olunub. Binamızın yanından şəhərə doğru avtobus taksiləri hərəkət edir. Keçək mən sizə evimizin mətbəxini çəkib təqdim edim. Yəni 3 otağa düzəlmə olsa belə, baxın, mətbəxi də ayrıdır. Dəyərli izləyicilərimiz, bura evimizin mətbəxidir. Burada məsələn xaladenik, paltar yuyan və digər lazım olan əşyalarınızı yerləşdirə bilərsiniz. Satış qiyməti isə 82.000 manatdır. Və belə bir möhtəşəm, gözəl qonaq otağı var. Baxın, geniş bir qonaq otağı var. Və qonaq otağından da balkona çıxışı var, dəyərli izləyicilərimiz. Bütün kommunallar da mövcuddur. Hazır alın, köçün, yaşayın. Vaxt ayırıcı üçün çox sağ olun, təşəkkür edirik.